Alenya, sana prova veren. Özelliksin. Ey izleyiciler, salamlar. Redrek kanalında siz bugünleri, biz bugünleri ya da Eurotrack 2 simulatorunda hazırlanan, ama biz bugünleri online şebekeye koşulacak, online ve real sürücülerle bugün başımızı sürecek. Gene başlayalım, bizim yükümüzü taşıyacak. Biz bugünleri Paris'ten Toulouse'a. Toulouse'a gidebilir, bir maşına bulabilir. Toulouse'a maşın, gözde. İkinci sayfa. İkinci sayfa, üçüncü. Ha, şey, bomba kimi, süper. Valla süper. Götürürsen. Ha, ben de götürdüm. Şöyle maşını aparıq Paris'den Toulouse'a. Toulouse. Sen canı şey eyleme ya. Fikir vermek lazımdır. Sen gün şu oyuna girenden 5-6 defa şey elibler, kick elibler, çıkardıklar o şey. O da maşını götürmeye gagaçlısın, o da Toulouse'a gelir bizden. Aycan aycan, 3 tane ağıllı Fransız gagaçları. Ben de görmürüm. Mende ışıklar yağmur, bana düşmürüm. Ne ışığı yağmur sende? Çöldeki ışıklarda qabaq yanırdıq. Dördü bas. Dördüncü şey, grafanı. Getdi Azər, Toulouse'a gedirik. Davay, götürdün ki, mən çıxım birinci. Soxdu mezumu. Sen de şimdi bir kəlmə deyib. Yo, opsiya yok. O üçüncü, birinci bizden bak, ben biz girende bir tane karşı gelir düşü. Hadi gelir. O da bizden gelir. Yok şey de o kabakta gelen değil. Ha, kabakta biri var. Ya gün oldu. Hayda kırmızı. Azar kırmızı da stol. Keyif değil. Özümü sürende vecimize değil. Yaşıl kırmızı zat. Bas geçsin. Alenya, sana prova veren. Öz de litsini, böyle litsini, yani litsini. Mesela. Öz de litsini. Ha, ben seni gözlerim, gel çık sen canı. Göre indi gelirik biz Toulouse'a. Fransa'dayız, biz Fransa. Fransa ölkəsindəyik biz bu günləri. Fransa xalqını şəlləndirək. Arxada gün uzaqdandır. Sən hansı maşın indi? Bəyəkçidir elə? Bəyəkçidir. Scania. Bəli, bəli. Mercedes orada mənə bir növ xoşuma gəldi Mercedes. Bəs yaxşı yür belə. O şəsut, köhdə şəsutlar oxşayır amma. Belə süpürdüm. Mənim arxadakı maşın bizi gəlib keçəcək, amma heyif ki, gəlib keçmir. Mən bilmirəm qardaşım, normal sürətin yoludur. Hə, mən bir həvə otur mənə. Şey, argument var da, mən belə sürürəm. Mən, ürəyim taxarım mən. Ürəyim sıxılır, xəstəyəm. Asmam var, nəfəs ala bilmirəm zat. Buna bax, bu bilə-bilə sürür, uğraşa bax, indi gələcə sürür bilə-bilə. Ay səni, ad nədir bunun diraz. Drax, çatmayayım sana. Adı Drax'dı, Drax, ha, Drax, ha, Drax, ha, Drax. O bir tane kino var, Strajı Galaktiki. Orada olan personajdı, Drax. Bizden. Zaten kötü. Sen üzey benim mazgimi Drax eder. Ona bak, Drax'da var. Yol verir, bile. Neyse fikri var, sol için. Oh, arkamda gelmişsin. Yok, arkamda değilim. Soldayım. Şimdi sen koy, seninle oynasın. Ben oynamayacağım, sen de oynayacaksın Yusuf Ayaz. Sen de bizler de karşı ömür bir yılına kuru boğazın değil. Özler takıllar bizim. Ya Allah. Fransa'daki yaxşı bölgeçten anza. Ha, sen de gelsin. Sağla görsen de bizi. Ha, görürüm. Ha, süper. Hey, Drax. Drax. I love you, Zab. Hey, man. You tell me. Drax əsəbləşdi. Gördüm, məzələnir yanına. Daha getdi ya. Drax.
Kolay istermeyin. Sen kepe şahı sen. O da şeydi, Portugallar idi ya. Cidden drugs bye bye. We are going drugs. Man. See you again. Oy oy. It's been so long page. Ne drugs getti hoppalara. Yaxşı gele getti. Mən bir al şeyin nə deyirlər bu Fransadır, İspanya, yox Fransadır, Almanyadır, bir də Polşadır. Daha çoxsu şeyə görə sevirəm ki, yollar yaxşıdır, yəni ki də belə yollardır, yəni ki trassadır. Allah İtaliyadır, nə bilim şeydir, opsiyonlardır, xiyarlardır. İsveçrədir, zatdır, oydu, oralarda nə bilim. Çox dəlixanadır. Ya sən çənə turinə gedirdi bir dəfə. Necə oldu? Ya o heç də İtaliya mən Amitalya gedəcək bir 100 saat gedəcək İtaliya. Ya bilirsən sənin başı maşın var elə bildim yalnızdan ona görə. Mən də balaca ekranda baxdım. Gördüm maşından ona görə bir balaca şoka düşdüm. Ayda bax belə yol sürəndə ləzzət edir də belə. Öz as yaxın məsafə və so bomba kimi. Evet, az qalıb bir dənə tamojna iki dəfə tamojna keçəcək biz so. 1 2 ondan da sonra çatırıq şeyə Tuluza. Yuxarıdakı şeylər var, pərdələr. Elə bilirəm ki dağlardır həyatda, qaranlıq olanda hava çaşıram həm. Saat neçədir ki indi Azər? Saat 4. Ha, vəsə açılır ki elə hava. Bir nəfər gəlir. Bir nəfər gəlir. Yox, gəlmirəm, aşağıda keçirəm. Aysalla gedir, Aysalla gedir. Ha, gördüm. Ayda indi bizdə də gecədir. Burada gecədir. Adam bir şeyə salır, kayfə salır. Amma bir onu gözüm bir də açılsın ki normal danışa biləyim yoxsa belə. Ha. Evet, kayfını danışa bilmir. Salam əleyküm. Necəsiz? Ha, şükür Allah'a 10 kilometrdən sonra çatırıq bizim tənəf nöqtəsinə. Parijdən gəldik biz Tuluza. Tuluza şirkətin adı isə Trade AUX şirkətidir. Və 6 adam yoxdur yəni. 6 ton maşın gətirdi. At Tuluz açdım ki mən. Necə adam yoxdur? Ha adam yoxdur. Hə mədə. Bura şəhər, mən şəhər deyil xəram bura. Şəhər soldadır. Şəhərləm gözdə baxım. Adam var. Azər var. Bizdən biri 4 nəfər var. Şirkətə girəcək offline oluruq eləmi bir yerdə. Mən şey dəyişirəm, interneti dəyişirəm. Sən modu yoxluysan, mən təzədən qayıdıram səndən, görüşürəm. Söz sürətimiz indi 60-a düşəcək, bizim nəyi var? Yoşarda var neçə nəfər. Yoşarda var bir, 5 nəfər var, nəqdi. Amma eşəkliyə eləməsin. Hə, məncə eləməzdir eşəklik. Əsas mən tormuzu normali verim, müsəm. Tormuzu biraz şeyle yüngülləşdirim. Ayağım basan kimi tormuzu qoyan kimi maşın yanır. Bir tərəfdən yaxşıdır, bir tərəfdən pis əslində. Əlbəttə ki, belə xırdım amətləri pavarıqda bir dən yüngül tormuz verirsə maşın yanır. Yolun ortasında. İlkə başa salıq ki, mənlikdir. Vallahi bir mənlik. Azər Astol burada. Dönən kimi sağdır elə bizim. Here we are. Biz buradayıq. İhtiyatlıdır. Yükü saxlayaq. Və bugünkü bizim yükümüz dəyanət nöqtəsinə gəldi çatdı. Bomba kimi. Əzizlərim, çox sağ olun izlədiyiniz üçün biz bugünləri Tuluza gəldi, çıxdıq, öz yükümüzü gətirdik. 6 ton maşın daşıdıq biz bugünləri Tuluza, Parijdən. Və çox sağ olun izlədiyiniz üçün bizim bugünkü Azərbaycana yük daşımamızı və kanala abunə olmağı unutmayın. Minnətdarım, hər birinizə sağ olun.